Aleyküm selam ve rahmetullah ve berekatuhu. Niyeti, yani əməli qəbul olunmaq demək, yani olmaz. Ümumiyyətlə olmaz. Yani biz ümid edirik ki, əməlimiz qəbul olunacaq, həmçinin qorxuruq. Aydındır. Necə ki, Allah subhanahu dedi ki, yusari ona fil xeyrat yedun rağaben ve rahaben. Deyir ki, onlar deyir, xeyir işlərdə tələsərdilər və bizi qorxu və ümidlə çağırırlar. Məsələn, başqa ayədə Allah Subhanahu deyir ki: "Vallazin atu yutun ma atu qulubun vajnatun." Deyir ki, o kəslər ki, yəni verərdilər və onların qəlbləri qorxu içərisində olardı. Yəni ki, Allah bunu qəbul edəcək. Deməli, heç kim deyə bilməz ki, mənim əməlim qəbul olundu. Biz ümidlə ümidlə və qorxu içərisində oluruq. Yəni nə deyirik ki, yadınıza gəlir ki, dərsdə də keçdik. İkincisi, niyyətim təmiz olmağa gəlincə isə buna ümumi baxmaq lazımdır. Yəni mən təmiz niyyətli adamam demək istəyirsə, yəni qəlbi təmiz adamamsa, yəni bunu da olmaz demək. Yəni çünki Allah Subhanahu deyir ki, "Fələ tuzəqqu anfusakum" Nəcm surəsində deyir ki, "Fələ tuzəqqu anfusakum və aləmu bimən ittaqadir." Özünüzü təmizə çıxartmayın, tərifləməyin. Allah kimin təqva əhli olmasını bilir. Allah kimin qorxan olmasını bilir. Və başqa bir ayədə Allah Subhanahu deyir ki: "Əli və fəzlullah əleykum və rəhmətu məzə kəminkum min əhədin əbədən." Deyir ki, Allahın sizə lütfü və rəhməti olmasaydı sizdən heç kəs heç zaman əbədən, yəni əbədi olaraq heç vaxt bir təmizə çıxa bilməzdi. Lakin ölkin Allah yüzək kimi yaşaydı. Yəni ki, Allah Subhanahu taala istədiyini təmizləyir. Yəni ona görə bunları heç birini deyə bilməz insan. Yəni Allahdan qorxmalıdır. Deməsin ki, mən təmiz qəlbli insanam. O ki, qaldı, məsəl üçün bir günah eləyir, bir xəta eləyir və sonra deyirsin, mənim qəlbim təmizdir. Onda o kəsə deyilir ki, yəni əgər sənin doğrudan da niyyətin təmiz, daha doğrusu niyyətin təmiz olsaydı əməlin, yəni şəriətə müvafiq olardı. Yəni iddian şəriətə müvafiq olardı. Deyir ki, Allah Subhanahu taala peyğəmbər sallallahu əleyhi və səlləmə deyir ki, onlara deyir ki, "Qul in kuntum tuhibbun Allah fattabi'uni yuhibbukum Allah yaghfir lakum dunubakum." Onlara deyir ki, əgər siz doğrudan da yəni Allahın elçisini Allahı sevirsiniz, yəni Allahı sevirsiniz, yəni ixlasa bağlı bir şeydir. İxlasla, yəni bununla əlaqəli. Onda deyir, "Məni izləyin ki, Allah da sizi sevsin və sizin günahlarınızı bağışlasın." Yəni şərt nədir? Onu imtahan edir. Doğrudan da niyyətin təmizdirsə, baxaq görə şəriətə müvafiqdirmi? Müvafiqdirmi? Yəni əgər əməlin arxasında təmiz niyyətin olduğunu iddia ediriksə, mütləq şəriətə müvafiq olmalıdır. Bu tərəfdən xaricdən baxanda əməl şəriətə müvafiq olmalıdır. Yox, əməlin yəni əməldən yox, sadəcə təmiz qəlbdən danışıqsa, bayaq da izah elədiyim kimi, insan özünü təmizə çıxarmamalıdır. İnsan nə bilir ki, onun qəlbində elədiyi əməl təmizdir. Yəni, istənilən halda hara fırlatsan, bu cür sözlər istifadə eləmək möminə yaraşmaz. Möminə yaraşmaz. Adətən, yəni münafiqlər, onlar gəlib Peyğəmbər sallallahu əleyhi və səlləmə andaman edirdilər, deyirdilər ki, "İnnəmə aradın əl-husnə." Yəni ki, biz yəni ancaq yaxşılıq istəyirdik. Bax, belə şeylər deyirdilər. Yəni bu münafiqlərə yaraşan sifətdir. Mömin heç vaxt yəni əmin olmamalıdır əməlinə. Yəni qorxmalıdır ki, əməli qəbul olmaz, ora nəsə qarışıb və bu qorxu onun əməlini daha təmiz edəcək və onun üçün xeyirlidir. Həmçinin ümidini üzməməlidir. Bəqayədə izah elədiyim kimi, onlar, yəni möminlər qorxu ilə, ümidlə əməllərdə can, yəni əməllərə can atardılar. Yəni əməlləri edərdilər, xeyirlərdə tələsərdilər, amma qorxu ilə və qorxu və ümid arasında oldular və Allah qarşısında xuşulu, qorxan qullar olardılar və onlar həmçinin bir əməl edəndə qorxardılar və ümidi də yəni üzməzdilər. Və ona görə istənilən halda bu cür ifadələr, qardaş, Quran və sünnəyə müxalif ifadələrdir. İnsan bundan çəkinməlidir. Əgər yəni qəlbin, niyyətin təmizdirsə, Allah Subhanahu taala daha yaxşı bilir. Yox, əgər yəni əməlin arxasında təmiz, yəni niyyətin olduğunu iddia edirsənsə, əməl özü isə təmiz əməl deyil, şəriətə müvafiq əməl deyil, onda da Allah Subhanahu taala deyir ki, yəni iddian boş şeydir. Əgər əməlin doğrudan da təmiz olsaydı, doğrudan da Allahı sevsəydin, onda sənin əməlin
yəni şəriətə müvafiq olmalıdır. Rasulullah sallallahu əleyhi və səlləmin elədiyi, gətirdiyi əməl formasında olmalıdır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Mən əmirə leysə əli əmrun fə huwa raddun." Bizim işimiz üzrə olmayan bütün işlər kim bir iş görərsə, belə iş görsə, onun əməli onun özünə qaytarılmışdır, ondan qəbul olunmamışdır. Allah daha yaxşı bilir, gəlin dilimizi qoruyaq qardaş. İnsan bəzən Allahı qəzəbləndirəcək elə bir söz deyir ki, onunla cəhənnəmin dibinə yuvarlanır. Gəlin dilimizi qoruyaq. Yəni hesabı biz Allaha verəcək. Yəni ona görə Allahla aramızda bunu saxlayaq və qorxaq ki, Allah bizdən qəbul etsin. Sallallahu əleyhi və səlləm təslim kətirəm.